Bir nəfər mənə danışdı, dedi, mən getmişdim Molla bəylərin yanına, dün sənin Molla bəylərin yanında nə işin vardı, bu adam kommunist idi. Dedi ki, məni toy idi, məcbur, dedilər ki, tu get kəbin kəstirməyə. Məcbur da, məcbur da, başqa variant olmadı. Durdum, getdim, deyir, mən getdim, o kişinin elə mən içəri girəndə ayağa durub mənim qarşımda, diz üstü oturdu, tam mən durub çıxana qədər, o kəbini oxuya oxuya, mənim onun simasına baxdım, deyir, əvvəl bu gəldi ki, mollalarda da imanlı adam var imiş, ürəyimə bu gəldi əvvəldə. Ondan da sonra mən gedəndə nə qədər dinə nifrət eləmişdim, nə qədər kəbinə nifrət eləmişdim, nə qədər dindarlığa nifrət eləmişdim ki, buna bax, işləri yox, gücləri yox, cəmat orada toyda yeyir, içir, oynayır, mənə göndərdilər, 40 kilometr get kəbin kəstir. Şey, boş-boş şeylər. Yaxşı. Oradan qaydanda deyir, sevinirdim ki, gəldim bura, sevinirdim ki, o toyda olmadım, sevinirdim ki, orada yemədim, sevinirdim ki, bu hadisələr başıma gəldi. Elə bu cürədə, elə dedi, mən indi nə oldu? Dedi, üçün elə adam olmuşam, davam eləyirəm. Ki, məsələn, bu cürə ruhani və bu cürə mömin və arif adamlar olub cəmiyyətimizin içərisində, ged onun yanına. Ged bir yaxşı ilə də söhbət elə də.